Qeybət qısaca olaraq ki, bizim dilimizlə o başımıza gətiriləcək açdığımız bəlalardan biridir. Nə zaman qeybət olar? İnsan söz sahibinin sözünü ona demədən, o olmadan bir kəslərin yanında deyək ki, o eşidəndə narahat olar. Amma əgər onun özünə deyibsə və eşitdikdə belə narahat olmazsa, onu deməyin, İslam dini nöqteyi nəzərdən heç bir insan üçün günaha səbəb olacaq məsələ kimi nəzərə alınmır. Və yaxud da ki, insan bir işi, əməli hamının gözü qabağında açıq-aşkar edir. Yəni, o bilməyənə sənin deməyin, onun abrını tökmək anlamına gəlmir. Yəni, hər kəs bunu bu şəkildə tanıyır və görürsə, o surətdə o qeybət sayılmaz. Amma hər kəsin bilmədiyi və özü olmadığı yerdə və eşitdikdə çox narahatlıq hissi keçirərsə, o zaman onu deyən də və ona qulaq asan da böyük günah daşımış olur. Hədisdə var, Ağa Rəsulullah buyurur ki, hədislərinin birində, Əl-qailu, əs-sakitu, şərikul-qail. Əgər bir nəfər qeybət eləyə, biri də ona qulaq asa. Həzrət buyurur, danışanla qulaq asanın heç bir fərqi yoxdur. Əgər onu danışmamağa vadar eləyə bilərsən, sözünü saxlaya bilərsən, mövzunu dəyişə bilərsənsə et. Dedin, əgər bir təsir qoymadısa, həmin məclisi tərk elə. Bəzən insan o qeybətin danışılması təkcə dillə yox, işarə ilə də ola bilər, hərəkətlə də ola bilər. Yəni, heç söz olmadan belə. Çünki Qur'an-ı Kerimdə Hüməzə surəsində Allah mütəal nə buyurur? Vəylun li kulli hüməzətin lüməzə. Vay olsun bir-birinə qaş göz edənlərin halına. Biri içəri girir, indi qaş göz məlumdur də. Söz demirsən, amma qaşınla, gözünlə işarə edirsən. Bu ilə həmin şəxsin qeybətini eləməkdir. Əgər sənin qaş göz etməyi bilsə, o narahat olar. Və yaxud da ki, insan bəzən onun haqqında bir para sözləri deməməsi ilə, misal üçün, biri bir söz deyir və yaxud da onun adını eşidəndə insan deyir ki, Subhanallah, biz o əməlin daşıyıcısı deyirik. Sən o əməli deməsində, yəni filan qardaş elə bu əməlin daşıyıcısıdır anlamına gəlirsə, sən elə onun qeybətini etmiş anlamına və yaxud da bəzən sözlərimizlə onun qeybət etməsinə özümüz şərait yaradırıqsa, biz də o əməlin daşıyıcılarındanıq. Odur ki, hədisdə varmış, İmam-ı Səccad əleyhissalam buyurur, əgər bir nəfər mümin qardaşının, müsəlman qardaşının qeybət etməsi ilə abrını tökürsə, unutmasın ki, qiyamət günü Allah bütün məxluqatın qarşısında onun abrını tökər. Yəni, sən onun abrını əgər bir nəfərin yanında açmısansa, tökmüsənsə, Allah mütəal sənin o etdiyin əməli bütün məxluqatın, ümmətin içərisində açar. O çətin olar, yoxsa bu? O hal ağır olar, yoxsa bu? Təbii ki, Allah mütəal bu ayədə biz insanları, iman əhillərini bir-birimizin haqqında pis düşünüb, axtarış edib, olmayan sözləri haqqımızda danışmamağı tövsiyə edir. Hətta rivayətdə varmış, Ağa Rəsulullah buyurur, elə ki, qiyamət günü insanların əməl kitabçaları onlara verilər, əməl kitabçaları onlara veriləndə baxıb görərlər ki, bir para əməllər var ki burada, heç bu pis əməlləri bunlar eləməyib. Və baxar görər o yaxşı əməllər ki eləmişdilər, heç bu burada yox. Hətta hədisdə var, Ağa Rəsulullah buyurur, bəziləri deyərlər, ola bilsin bu başqasının əməl kitabçasıdır, səhvən gəlib bizə. Axı mən bu əməlləri eləməmişəm. Heç eləmədiklərimi mən burada görürəm. O zaman Allah mütəal ona anladar və izah edər ki, sənin
o mümin müsəlman qardaşın haqqında danışdığın qeybəti haqqında qadınlı kişili fərq eləməz, böyülü, uşaqlı, cavanlı fərq eləməz. Haqqında danışdığına görə sənin yaxşı əməllərin ona, onunsa pis əməlləri isə sənə gəlmiş. Odur ki, hədislərdə bizə tövsiyə edilib, biz bütün üzvlərimizi belə qoruyaq və bilmədiyimiz şeylər haqqında danışmayaq. Odur ki, niyə bizə tövsiyə edilib ki, insan bekar qalmasın, bikar fars mənşəli sözdür, yəni işsiz qalmasın. Bikar çox işlənmə nəticəsində bekar olub, yəni işsiz qalmasın. Elə işsizlik insanın qeybət etməsinə səbəb olar. İşləyəndə başı qarşı, amma işsiz olanda görərsən onun bunun, təb bir vaxtı başa nəyləsə vurmaq lazımdır da. Görərsən elə şeytan onun üçündə o işsizlikdə qeybət mövzusu ilə o halı olanda elədiyi əməlləri o haqqında danışdığının əməl kitabçasına köçürülməsinə vasitə səbəb olar. Allah Mütəal Quran-ı Kərimdə İsra Suresinin 36-cı ayəsində buyurur: "Vəla təqfü mə leysə ləkə bihi ilmun." Bilmədiyin şey haqqında nəsə danışma. "İnnə səmə vəl basara vəl fuadə." Çünki sizin qulağınız, gözünüz, qəlbiniz kullun ulaikə kanə ənhu məsula. Onların hamısından sorğu sual olunacaqsınız. Yəni, qulaq nədən? Axı qeybət vaxtı qulaq danışmır. Əgər qeybətə qulaq asmışsansa, Allah sənin qulağınla qulaq asdığına mühakimə edəcək. Əgər gözünlə qeybət eləmişsənsə, qaş göz eləmişsənsə, elə gözünlə də qeybət eləmişsən, gözünə görə mühakimə olacaqsan. Bəs qəlblə niyə? Əgər qəlbində o insan haqqında olmayan bir şey keçirmişsən, Allah ona görə səni mühakimə edəcək. Buyurur, bilmədiyin bir şey haqqında nəsə danışma, söyləmə, çünki Allah mütəal bunların hamısını səndən soruşacaq. Hətta hədislərdə bənzədilib bu qeybəti edənlər, əgər insan bir şəxsi haqqında deyir, onun heç kim görə bilmədiyi İşi kiməsə söyləyibsə, yazıblar, əgər insan səhvini, Ağa Rəsulullahdan hədisi, əgər halı həyatda yaşayırsa, geçsin ondan üzrxahlıq eləsin. Sual veriblər, hədislərdə də var bunun cavabı ki, əgər bir insan bir əqidəsinin zəif vaxtlarında birinin qeybətini eləyib, indi başa düşüb nə cür böyük bir günahı etdiyini, İndi anlayıb, tövbə edir, amma həmin insan halı həyatda yox, yaşamır. Bəs o necə bağışlanmaqlıq diləyə bilər? Deyirlər, hər zaman o hadisə yadına düşdükdə, o insan yadına düşdükdə Allahdan bağışlanma diləyib, onun da günahlarının əfvi üçün Allahdan dua eləsin. Yəni, yaşayırsa, gedib desin, əgər dünyasını dəyişibsə, Allahdan onun günahlarının bağışlanması üçün dua eləsin. Odur ki, qeybət mövzusunda sözlərimiz çox, bu ayənin qısaca olaraq mənasını bir daha söyləyək. Allah Mütəal buyurur ki, ey Allaha inananlar, çox zənnilər, cümanlar, fikirlər, düşüncələr var ki, insanı günaha vadar edər. Belə düşüncə, fikir, gümanlardan uzaq olun, insanların işlərində axtarış aparmayın, bir-birinizin qeybətini eləməyin, sizlərdən biriniz ölmüş qardaşınızın ətini yeməyi xoşlayarmı? Heç biriniz xoşlamarsınız, vattaqullah, Allahdan çəkinin və etdiyiniz işlərə görə tövbə edin, innallaha tavvabun rəhim, çünki Allah tövbələri qəbul edən və bağışlayandır. Hədisdə var, Ağa Rəsulullah buyurur, əgər qeybət eləyən dünyasında tövbə etmiş olsa, cənnətə daxil olacaq ən axırıncı şəxsi olar. Əgər
tövbə etməmiş dünyasını dəyişsə, cəhənnəmə daxil olacaq ilk kəs də o olar. Yəni, əgər qeybət eləmişik, qeybət eləyəndən sonra tövbə eləsək, sahibindən icazə alsaq belə, bu əməlin daşıyıcısı olmuşuqsa ömür boyu, biz cənnətə ən axırıncı girərik, Allah namid eləmir. Deyir, mənim rəhmətmə sığınım sonda tövbə eləmsən, amma təsəni pəhbəhlə də ta birinci sıralarda, cərgələrdə cənnətə daxil eləmərəm. Ən axırıncı girənlərdən olarsan, yox əgər tövbə eləməmiş dünyanı dəyişmiş olsun, cəhənnəmə ilk daxil olan kəslərdən olarsan. Hətta hədislərin birində Ağa Rəsulullah buyurur, cənnət haramdır qeybət edənə ələl muxtabi və mudminil xamr. Şərab içənə və qeybət eləyənə cəhənnəm onun üçün hazırdır, amma cənnət isə onun üçün haramdır. Odur ki, qeybəti düzəltmək üçün hətta rivayətdə varmış, İnnə kəffarətəl qeybə əntastaqfirə limən ixtabtəhu küllə ma zəkərtəhu. Əgər birinin qeybətini etmişiksə, əlbət ki, qul xətasız olmaz, ağa da kərəmsiz. Hamımızın böyülü, kiçikli, az çox günahımız var. Amma unutmayaq, kimin qeybətini etmişiksə, nə zaman yadımıza düşsə, gərək həmin şəxsin günahlarının bağışlanmasını Allahdan diləyək. Mərhum Safi Gülpəqanı hal-hazırda yaşayır, amma rəhmətə gedən Ayətullah Gülpəqanidən ustadımız deyir, mən bir dəfə soruşdum, dedim, əgər biz ki, olur insanlar içərisində bir-birinin qeybətini eləyirlər, onu necə halallıq gedib almalıyıq, ona deməliyik, yoxsa yox? Deyir, ağa söylədi ki, mümini, müsəlmanı incitmək, narahat etmək günahdır. O bilmir. Əgər sən gedib ona desin ki, mən sənin haqqında belə demişəm, başqası ilə bu məsələni danışmışam, deyir, o söz deməyin günah eləmişsən öz yerində. Amma bu sözü eşidəndə ki, o ki, narahat olacaq, bu da onun əlavə bir günahın yaranmasına səbəb olar deyə və sənə kin, küdurət bəsləyər ki, mən bunu özümə qardaş bilmişəm, ailəyə yaxın bilmişəm, dostum, canım bilmişəm, amma bu mənim haqqımda gör nə danışıb. O deməyin halallıq almağın bəzən düşmənçiliyə, ədavətə səbəb olar deyə, əgər belə bir insandır, bunu bilirsənsə, o zaman Allahla öz aranda onu dua eləcənən. Yəni, bunu deməyin bilirsən, belə bir nəticə ilə qarşılaşa bilərsə, onu ona deməkdənsə, deməmək daha da məsləhətdir. Çünki həqiqətdə Allah əgər bizim ələ qırağla o ki, ayə ya əyyuhəlləzinə amənu müminlərədir. İndi əlhəmdülillah, bizlər də əhli imanıq da imanın kamilliyinə varmasıq da, ta imansız deyilik ki. İndi aralarımızda bəlkə bir-birimizə baxıb, görüşən, namazı cəmaətdə bir duran, birinci cərgədə durub, ziyarətnamədən sonra ən sıxıb, bağrına basanlarımız, bəlkə də bəzilərimiz, bəzilərimizin ardıca bir yerdə oturmağımıza baxmayaraq, nələrsə danışmışıqsa, o Allahın rəhmətidir, səni mənə, məni sənə olduğum kimi göstərmir. Hədis-i qudsi də var, ya Musa, insanlara söylə ki, bir-birlərinə qardaş deyən insanlar, canlarını onların yollarında fəda verməyə hazır olan insanlar, onların onlar haqqında daldada nələr dediklərini bilmiş olsalar, heç vaxtı bir yerdə oturmazlar, bir yerdə durmazlar, dayanmazlar. O Allahın rəhmətidir. Bəlkə biz də elə burada bir-birimizin haqqında nələrsə danışmışıq, bildik, bilmədik, məsələyə aidiyyəti oldu, olmadı haqqında söyləmişik. Amma əzizlər, Allah mütəal öz haqqından keçər, qul haqqından keçməz. O, türklərin məşhur bir zərbə məsəlləri var,
Buyurur, kul hakkıyla Allah yarına, sabaha bırakar ama yanına bırakmaz. Yani kul hakkıyla dünyasını değişen insan için Allah yanında yer yoktur. Odur ki, bu dilimiz vasitəsilə bu silsiləvi mövzulardan ki, dilimizin başımıza açacaq o afət və bəlalardan biri qeybətimizdir. Allahdan diləyimiz budur ki, Allah dilinə sahib hakim çıxan kəslərdən bizləri qərar versin. Bizləri həqiqətdə etdiyimiz xəta və nöqsanlara görə peşman olub Allahdan günahlarının bağışlanmasını istəyən kəslərdən qərar versin. Allahın təaldan dilək və istəyimiz bu cümə günü, əziz gündür, ağamız İmam-ı Zaman əleyhissalamın zuhurunda təcil eləsin. Qəlbimizi, cisimimizi, ruhumuzu Qur'an, Əhl-i Beytin nuru ilə nurlandırsın. Cəmiyyətimizi bir-birinə rəufi mehriban eləsin. Kini, küdurəti, paxıllığı, vəsvəsəni, şeytənəti bizdən uzaq eləsin.